Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə kiçikdən böyüyə, hər kəsin rahatlıqla yeyə biləcəyi çox ləzzətli, möhtəşəm bir marojna resepti paylaşmaq istəyirəm. Ən əsası da kilolu xanımlar və diyetdə olan xanımlar üçün ən ideal bir marojna reseptidir. Videoya keçməmişdən öncə videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlama qaydasına. Marojnanı hazırlamaq üçün 3 ədəd banandan, 1 qədər fındıq qırıntısından və marojnaya xüsusi dad, xüsusi tam və xüsusi bir ləzzət qatan baldan istifadə edəcəm. Hansı ki, balı bilirsiniz ki, uşaqlar o qədər də sevmirlər yeməyi, amma bu marojnada inanın ki, elə yiyəcəklər ki, heç özünüz belə məhətəl qalacaqsınız ki, ilahi, bu balı sevmirdi, bu necə bu balı yedi marojnanın içində? Xüsusilə də bal təmiz olduqda sizə bir ayrı ləzzət eləyəcəkdir. Təmiz bal isə tapmaq bilirsiniz ki, çox çətindir. Təmiz bal amma insan orqanizmi üçün nə qədər xeyirli olduğunu da bilirsiniz. Mənim isə, mənim ailəmin isə, mənim yaxınlarımın isə yeganə bal sifariş etdiyi insan Astaranın Miki kəndindən arıcı vidadidir. Hansı ki, nömrələrini hal-hazırda ekranda görürsünüz. Azərbaycanın istənilən bölgəsinə pulsuz çatdırılmayla sifariş verə bilərsiniz bal. İlk öncə bananın qabığını soyub halqa-halqa doğrayıram. Doğradığım bananları dondurucu üçün nəzərdə tutulmuş salafan paketin içərisinə yığıb 2 saatlik dondurucuda saxlayıram. 2 saatdan sonra dondurucudan bananı çıxardıram. Banan artıq donubdur. Donmuş bananı rondoya yerləşdirib üzərindən xırdalanmış fındıq ləpəsi əlavə edirəm və marojnanın olmazsa olmazı təmiz bal əlavə edirəm. Balın çox ya az vurulması sizin öz damaq dadınıza uyğundur. Mən 3 banana 2 çay qaşığı bal əlavə elədim. Bananın şirinliyi olduğu üçün çox da əlavə etməyə ehtiyac yoxdur. Və bütün ballı, bananlı, fındıqlı qarışımı rondodan keçirdirəm. Rondosu olmayan xanımlar blenderdən də keçirdə bilərsiniz, əzmə blenderdən. Və qarışım hamısı eyni kütlə halına gəldikdən sonra əzilmiş kütləni başqa bir qaba yerləşdirib, üzərini salafan klokla bağlayıb dondurucuya göndərəcəm. Burada bir şey qeyd etmək istəyirəm ki, uşaqlar üçün hazırladığınız zaman, yəni çox soyuq, yəni donmuş olmasına ehtiyac yoxdur. Onu bir, belə deyim ki, bir saatlik dondurucuya yerləşdirin. Amma özünüz üçün hazırladığınız zaman onda 2-3 saat mütləq dondurucuda qalmalıdır. Mən uşaq yediyi üçün yarım saat saxladım dondurucuda və möhtəşəm bir qarışım alınıbdır. İnanın, o qədər ləzzətlidir ki, yəni bal yeməyən, yəni uşaqlar belə ləzzətlə bu marojnanı yeyəcəkdir. Mən sonda üzərinə də bal əlavə etdim. Siz bunu etməyə də bilərsiniz. Yəni mənə görə balla daha ləzzətlidir, bol ballı daha ləzzətlidir və ən sonda üzərinə də fındıq ləpəsi əlavə edirəm. Bunu bir daha deyirəm, qoz və badam püstə ləpəsi ilə də əvəz edə bilərsiniz. Varsa, qara şokolad da sütkəcdən keçirdib əlavə edə bilərsiniz. Çox ləzzətlidir, çox dadlıdır. Yəni, bunu yeyən, ilk dəfə yeyən bir kəs heç vaxt inanmaz ki, bu yalnız banandan, fındıqdan və baldan hazırlanıbdır. Siz də hazırlayın, siz də əzizlərinizi, balalarınızı, elə özünüzü belə bu cür ləzzətli təamlarla sevindirin inşallah. İnşallah ki, bəyənərsiniz. Ən əsası da göz haqqınızı halal edərsiniz. Allah hər kəsin süfrəsini bol ruzu bərəkət etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videolarımı bəyənirsinizsə, like edərək kanalıma dəstək olmağı unutmayın. Şərhlərinizi hər zaman oxumaq mənim üçün xoşdur. Sağ olun, salamatla qalın. Sonda isə Astaranın Miki kəndində arıcı vidadidən sifariş verdiyimiz balı necə min bir əziyyətlə əlsiyə gətirirlərsə ona baxa bilərsiniz. Mən Hüseynov Vidadi, Astaranın Miki kəndində yaşayıram və ata-babamızın sənəti olan arıcılıq sənətini yəni davam elətdirir.
özünüz də görürsünüz ki, yəni təbiətin qoynunda hal-hazırda biz arıları bəsləyirik. Dedik, iyun ayıdır və may balını süsəndən sonra biz arıları, yəni dağlara qaldı. İndi hal-hazırda yəni arılarımızın yəni qoyduğumuz yer burada dağlarımızın yəni düzdür bir hissəsi burdadır. Bu yer Astara rayonunun Miki kəndi dağlıq ərazidir, üləsi deyilən yerdir. Və qarşıdan yəni gördüyümüz dağ Hirkan Milli Parkının səhrədir. Və bu təbiətdə olan yəni güllərdən, çiçəklərdən, meşədə bitən yəni bitkilərdən burada arılar bağlayır. Bir də yəni bizim Talış dağlarında yəni bitən cökə ağacından yəni burada bağlayır. Qafqaz forması burada bitir və it burnu və minlərlə bitkilərdən yəni bal burada arılar yığır. Yəni özünüz də yəni hər şey çəkib yəni özünüz də yəni gözünüzlə də görürsünüz ki, çox yəni təbii bir yerdir. Yəni necə bir yer olduğunuzu hər halda özünüz də görürsünüz. Yəni ki, burada onu deyə bilərəm ki, biz arıları gətirmişik, yenə qeyd etmək istəyirəm. Bura Hirkan Milli Parkının yəni səhrədir. Yəni bu dağın digər tərəfi Hirkan Milli Qoruğudur. Və arıları biz qoyduğumuz yer Astara yəni rayonunun İnci kəndinin dağlıq ərazisidir. Yəni tamamilə kətdən, yəni insan yəni yaşadığı məntəqədən ən azından 10-12 kilometr, yəni uzaq bir yerdə biz burada arıları saxlayırıq və təbii bal insanlarımıza yəni burdan təklif edib çatdırırıq. Və yəni özünüz yəni gördünüz ki, yəni hər tərəf nəyə şahid olduğunuz ki, biz arıları necə bir yerdə yetişdiririk. Yəni hər bir şey yəni göz qabağındadır. Burada arılar insanları sancmır, çünki arılar işləyirlər. Arılar hansı vaxtı ki işləmirlər, həmən vaxtı insanları sancırlar. Yəni bu çərçivəni araya təzə qoymuşuq. Yəni özünüz yəni görürsünüz ki, yəni burada hələ bir az miqdarda bal var. Yəni burada hələ ən azından bir ay arılar işləyəcəklər. Yəni güllərdən, çiçəklərdən yəni məhsullar yığılacaq. Və biz də bu balları yəni respublikanın sərgilərində, yəni dövlət tərəfindən təşkil olunmuş yarmarkalarda yəni insanlara təklif edirik və dövlətin də bu gün onu da qeyd edə bilərəm ki, arıçılara çox, yəni necə deyirlər, qayğısı var. Və dövlət dəstəyi bu gündə arıçılara yəni kifayət qədərdir. Və bizim rayonda ümumiyyətlə arıçılar yəni öz arılarını həmişə yəni düzdür biz arana da yəni arıları aparırıq, aran yerlərdə yəni qoyuruq. Amma yəni yay vaxtları aran yerdə məhsul olmadığına görə, yəni ki may ayından sonra arıları biz dağlara çıxardırıq.